Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün çox dadlı, ləzzətli, doyumlu bir yeməyin tarifini paylaşmaq istəyirəm. Yemək üçün bizə lazım olan ərzaqlar. Əvvəlcə 3-4 ədəd kartoşkanı kub şəklində doğrayıram. Sonra isə kartoşkanı qazana əlavə edirəm. Kartoşkanın üzərinə bir stəkan su əlavə edirəm. Və yarım xörək qaşığı duz əlavə edib kartoşkanı qaynamağa qoyuram. Kartoşka qaynayana qədər mən də ət hazırlayıram. 150-160 qram təzə kələmi bacardığım qədər xırda-xırda doğrayıram. Əti qarışdıracağım qabın içərisinə əlavə edirəm. Bir dəstə cəfərini xırdalayıram. Mən yarım kilo çəkilmiş ət götürmüşəm. Və sonra 4 diş sarımsağı sarımsaq əzəlinə keçirdirəm. Bunu hər kəs bilir. Sarımsaq çiftələrdə daha ləzzətli olur. Sonra isə bir böyük ölçülü soğanı xırdalayıb ətin üzərinə əlavə edirəm. Və 3 xörək qaşığı un əlavə edib üzərinə ədviyyatlar. Sarı köş, quru nanə, qara istiot. Və ədviyyatlı duz əlavə edirəm. Yarım stakan duru yağ əlavə edib əti bacardığım qədər gözəl yoğururam. Bu tür əti yoğurdum. İndi isə ətin üzərinə 2 ədəd yumurta əlavə edirəm və yenidən əti yoğururam. Ətimiz hazır. Yeməyi hazırlayacağım qabın içərisinə duru yağ əlavə edirəm. Qabı yağlayıram. Sonra isə böyük ölçülü çiftələr tutub qabın içərisinə düzürəm. Çiftələrimiz hazır. İndi isə çiftələrin içərisindən qoyuram. Yuvacıq şəklinə salıram. Sonra isə əvvəlcədən qızdırılmış 200 dərəcəli sobada yarım saat boyunca əti bişirirəm. Ət bişənə qədər mən də kartoşkanı hazırlayıram. Kartoşkanı püre halına getirirəm.
Kartoşkanın üzerine 50 gram sürcezden kesilmiş peynir əlavə edirəm. Və sonra qara istiot əlavə edirəm. Və yarım stəkan süd əlavə edib kartoşkanı qarışdırıram. Pendirlə süd kartoşkanın yumşaq halda qalması üçün kömək edir. Yeməyimizin sousunu hazırlayıram. 2 xoray qaşığı tomat pastasının üzərinə 300 ml su əlavə edirəm. Və qarışdırıb bir kənara qoyuram. Kartoşkaları çift dalına gətirirəm. Əti sobadan çıxardıram. Və hazırladığım kartoşkaları çiftələrin içərisinə yerləşdirirəm. Budur, yeməyimiz hazır. İndi isə çiftələrin üzərinə pendir əlavə edirəm. 100 qram pendir götürmüşdüm. 50 qram kartoşkanın içərisinə əlavə etdim. 50 qram isə üzərinə əlavə edirəm. Sonra isə sos əlavə edirəm üzərinə. Sobaya verirəm. 20-25 dəqiqə sos özünü tutduqdan sonra sobadan çıxardıram. Belə bir gözəl yeməyimiz alındı. İnanıram siz də hazırlayacaqsınız. Çox da razı qalacaqsınız. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər göz haqqınızı halal edin.